yayımı Baksel'in desteği ile izleyirsiniz. Bugün Afana Futbol Akademiyasında Başkatib Elxan Məmmədov çimərlik futbolu üzrə Azərbaycan milli komandası ilə görüşüb. Başkatib Bakı 2015 birinci Avropa oyunlarında iştirak edəcək millimizə Afanın prezidenti Rövnəq Abdullayevin adından uğurlar arzulayıb və qeyd olunub ki, belə bir möhtəşəm idman tədbirində çıxış etmək qürur vericidir. Milli komandanın baş məşqçisi Jose Miguel Mateus və kapitan Emin Kürdov çıxış edərək mötəbər yarışda mübarizə aparmağın böyük şans olduğunu bildiriblər. Yaxşı nəticə qazanmaq üçün səylərini əsirgəməyəcəklərini qeyd ediblər. Çimərlik Futbolu Federasiyasının prezidenti Fərid Novruzi və vitse prezidenti Fərid Axundov görüşdə iştirak edib. Xatırladaq ki, millimiz Bakı 2015 birinci Avropa oyunlarında A qrupunda Portuqaliya, İsveçri və Ukrayna komandaları ilə mübarizə aparacaq. Thank you.